Rusiya ordusu gece saatlerinde 22 adet şahid tipli pilotsuz uçuş aparatı ve 3 İskender raketiyle Ukrayna'ya hücum edip Odessa vilayetinde 5 nəfər xəsarət alıb. 9 mertəbəli yaşayış binası ve tip müessesi zedelenip dronlardan 21'i havada vurulub. Rusiyanın 5 regionu ve Azov dənizi üzerinde ise gece saatlerinde Ukrayna'ya məxsus 47 pilotsuz uçuş aparatı vurulub. Bryansk vilayetinde Sursat ambarında yangın baş verib. Partlayış sesleri eşidilib. Krasnodar diyarında ise dron qalıqları fərdi yaşayış evini zədəliyib və yanğın baş verib. Yeysk şəhərində hərbi aerodromun dron hücumuna məruz qaldığı iddia edilir.